Salamlar. Sizinle Ales Pro kanalında ilk 5'lik rubrikası. Mənim adım Cabir. Hal-hazırda siz YouTube'da olan videolara rahat baxırsınız. Amma ölkələr var ki, YouTube orada ya tam qadağandır, ya da bir neçə müddətlik. İndi o barədə danışacağıq. Və biz başladıq. 2006-cı ilin dekabrında İran hakimiyyəti YouTube'u İranda qadağa etdi. Buna səbəb YouTube'a yüklənən videoda hansısa İran operasından olan əxlaqsız səhnələr olub. Bir neçə vaxtdan sonra sayt yenidən işə düşüb. Lakin 2012-ci ildə yenidən bağlanıb. Amerikanın çəkdiyi Günahsız Müsəlmanlar filminə görə. YouTube indiyənədək İranda işləmir. Taylandda 2006-2007-ci illər ərzində YouTube düz 4 dəfə qadağa olub və yenidən işə düşüb. Hər dəfə də buna səbəb dövlətə qarşı çıxan videolar səbəb olub. Dövlət YouTube'u təmiz qadağa edib, amma sonra YouTube rəhbərliyindən videonu silməsini tələb edib və ondan sonra yenidən sayt açılıb. 2012-ci ildə Afqanistanda YouTube qadağa olunub. Buna səbəb yenidən Günahsız Müsəlmanlar adlı filmi olub, lakin 3 aydan sonra sayt yenidən işə düşüb. Ermənistanda 2008-ci ildə YouTube'a 1 aylıq qadağa qoyulub. Həmin vaxt prezident seçkiləri ərəfəsi olub və buna qarşı çıxan insanların dövlət tərəfindən döyüldüyü videolar internetə düşməyindən narahat olan Ermənistan hakimiyyəti saytı 1 ay qara siyahıda saxlayıb. 2010-cu ildə Libiyada YouTube qadağan olub. Buna səbəb prezident Qəddafinin uşaqları diskotekada əyləndiyi video olub. Vətəndaş müharibəsindən sonra 2011-ci ildən YouTube yenidən Libiyada işləyir. Bugünlük bu qədər. Əminəm ki, bizim videolara heç bir yerdə qadağa qoymazlar. Kanala abunə olmağı unutmayın. Sizdən like, bizdən video. Hələlik. Yeah, that's right.